İsrail ordusunun Gəzzaya qürə əməliyyatı təxirə salınıb. Məlumata görə Amerika Birləşmiş Ştatları, İraq, Suriya, Küveyt, Yordaniya, Səudiyyə Ərəbistanı və Birləşmiş Ərəb Əmirliklərindəki qoşunlarını qorumaq üçün yaxın şərqə təxminən 10 hava hücumundan müdafiə sistemi yerləşdirmək niyyətindədir. İsrail hökuməti də Amerika Birləşmiş Ştatlarının bu sistemləri yerləşdirməsini gözləməyə razılaşıb və buna görə də əməliyyatı təxirə salıb. Təhlükəsizlik Şurasında verdiyim bəzi bəyanatların yanlış şərh edilməsi məni şoka saldı. Bunu Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres deyib. Güya Həmasın İsraildəki terror aktlarına haqq kazandırmışam. Bu belə deyil. Bu mənim mövqeyimin əksinədir deyə Guterres vurğulayıb. Qeyd edək ki, İsrailin BMT'deki daimi nümayəndəsi Guterres'i istifaya çağırıb. Bu arada Bosniya ve Hersegovina ile Serbiya'daki geri-hökumət təşkilatları Fələstin xalqına dəstək məqsədilə humanitar yardım kampaniyalarına start veriblər. Bosniya ve Hersegovina'daki xeyriyyə cəmiyyətləri tərəfindən ve Serbiya'da Bosniyalıların sıx yaşadığı Novi Pazar şəhərində blokadada olan Qəzza əhalisi üçün yardımlar toplanır.